Ölkədə qanunlar işləmir. Ölkə prinsiplərlə idarə olunur. Deməli, bir maşaynik, anası harvadı qəhpə Hacı İbrahimin prinsipinə görə bu günlər mənim işim düzəlmir. O vaxtlar yanımda Hacı İbrahim bir məqalə yazmışdı ki, gəlib mənə desəydi ev verərdim. O məni rüsfə elir. Mən ona evzad vermirəm. Bir evini almışam, ikinci evini də əlindən alacam. Dedi də etdi də. Çünki Azərbaycanda nə məhkəmə sistemi var, nə prokurorluq, nə DTX, nə də polis. Hamsının pulunu verib analarının arvadlarının ağzına vermək olar. Bunun şahidi oldum. İndi söhbətə baxın. Deməli bu qəhbənin balası Azim İbrahim Nehrəmli, qəhbə bacanağı Emin Tağıyevlə, yəni bir bacını bu alıb, digər bacısını da Emin Tağıyev alıb. Aparıb qoyubdu Həsən 96 şirkətinin rəhbəri Deməli, Həsən 96 şirkətinin rəhbəri Əmin Təliyev mənə sərəd verir. Buyurun, sənədi sizə təqdim edirəm və sərədimdə yazılıb ki, imza atdığı gündən şirkətə borcu yoxdur. Bu da kassaya mədaxil çəkib. Evin birini Hacı İbrahim dediyim kimi 60-dır. Başladım şikayətlər eləməyə. Prinsibə mənim ikinci evimi də əlimdən aldı. Bax, belə bir ölkədə yaşayırıq. Həsən 96 demişkən Həsən Hacı İbrahimin oğlunun adıdır. 96-cı ildəndir. Hal-hazırda harda yaşayır? Londonda. Hüseyn qardaşı ilə bərabər kaif elirlər. Azərbaycan ordusunda bir gün qulluq etməyiblər. Mən 4 il qulluq etmişəm. Qardaşım rəhmətli, 1-ci Qarabağ müharibəsi qazısı olub, iki evimiz ola olar, kirayə yaşadığı evdən son mənzilə yola salınıbdı. Mən onun dəfnində iştirak edə bilməmişəm. Bir sözlə haqqımı tələb etdikcə Mən olmuşam vətən xayini, anası arvadı, qızı qəhqabahac İbrahim, Nehrəmli isə Azərbaycanlı iş adamıdır, falandır, filandır və onun maşinik olduğunu bütün Azərbaycan bilir. Həccə gedib gəlib alqaçlıq elyən, qızı yaşında qızlarla bazlıq elyən, 126 ölkədən 126 model gətirib kayf elyən bir adamdan nə gözləmək olar? Oğlu Həsənin ad günündə Londonda nə az nə çox 50 min funt sterlinqli fişək atıb. Deməli bunun pulu var. Pulunu verir, baş proqtor Camran Əliyevin arvadını, qızını qayırır. Pulunu verir Əli Nağıyevin arasını, qızını, gəlinlərini qayırır. Pulunu verir vilayətin arvadını, qızını qayırır. Pulunu verir Rafil Hamoğlu'nun, Azərayxan'ın, Mirşahin'in arvadlarını qayırır. Aybala, hamınız bir qiriyətsiz. Yeri gəlmişsən Güyə bu Bakçılı klanı var, Bakçılı klanı. Mən də Bakıda anad olmuşam. Əslim, nəslim qazaqlıdır. Dir əslini dalan nadan olar. İndi mən buradan müraciət edirəm kimə? Prezident aparatının rəhbəri Samir Nuriyevə. Mən buradan müraciət edirəm Prezidentin köməkçisi Anar Ələkbərova və Hər şeylər naziri Mikayil Caftarova. Baxın, dekabr ayının 1-nə kimi vaxtınız var. Hazib İbrahim nehrəmlinin şəmsi kimi videosunu və yaxud da ki üzr videosunu mənə göndərin. Sizinki sizdə, mənimki məndə. Bütün Azərbaycanı atmısınız olsunsuz da, bankları, insanların pullarını atır. Bir mənzili yeni tikili binalarda 10 nəfərə, 15 nəfərə satır. Hazib İbrahim kimi avadan qızı qəlbələr. Nə bilim Şəhruris bəndiyarlar, qurtuluş 93-ün rəhbəri, məhərrəmlər, falanlar, filanlar ölkə qalıb dələduzların əlində və pullarını yenə də deyirəm verirlər, qayf edirlər. Amma mənə ata bilmərsiniz. Üzlü videosu istəyirəm sizdən. Hazir İbrahimin üzlü videosunu mənə göndərin. Şəmsi kimi videosunu mənə göndərin. Sizsa mənə salamət. Əks halda bax ayana, Ay Samir, Ay Mikail Cabbarov. Anın ol Allaha dekabr ayının 1-dən sonra sizin sahibləriniz Mehriban Paşayeva və İlham Əliyev olacaq hədəfimdə. Onun da səbəbçarı sizlər olacaqsınız. Necə ki hər gün qısa videolar çəkirəm. Əli Nağıyevin, Vilayət Heyvazovun, Camran Əliyevin, Zakir Qaralovun, Rüstəm Rüsulbayovun, Süleyman İsmailovun, Fədəl Əsgərovun anası arvadı, qızı, gəlinli qal qalmır, elə də ki sizinkilər olacaq. Niyə? Çünki yenə deyirəm, bir Hac İbrahim Nehrəmli, Qəhbə bacanağı Əmintağ yerlənd bərabər Ha hə, ha, hə, hələ şöbə müdirləri də var. Küçücülü İskəndərov. 3 dənə qəhqanın balası birləşib mənə atıblar. İndi bir zəhmət bu 3 dənə qəhqanın balasını toplayın bir yerə.